Abadlaşdırılan növbəti həyətin balaca sakinləridir. Yenilənən həyətlərində oynayır, əylənirlər. Xoşuna gəldi bura? Hə. Ən çox nəyi bəyəndin? Sürüşkəni. Mən burada hər gün oynayacağam. Biz burada çoxlu oynayacağıq. Bu dəfə paytaxtın Nəsimi rayonu Asif Məhərəmov küçəsində 45 və 47 saylı binaların yerləşdiyi ərazidə abadlıq işləri görülərək həyət sakinlərin istifadəsinə verildi. Binaların fasadları və dam örtükləri əsaslı təmir edilib. Yağış suları axıdan borular quraşdırılıb, blokların giriş qapıları yenilənib. Həyətə söhbətgahlar quraşdırılıb. Bir sözlə, sakinlərin rahatlığı üçün ərazidə hər cür şərait yaradılıb. Buranı gözəlləşdiriblər, abadlaşdırıblar. Damından tutmuş qapısını, pəncərəsini, hər şeyi çox gözəl eləyib. Abadlıq işləri getdi, indi gözəl günlərimizdir. Nəvələrimiz, balalarımız çıxırlar burada, dincəlirlər. Yenidən qurma işləri zamanı idman sevərlər də unudulmuyub. Həmişə uzaqlar gedirdik idman eləmək üçün. İndi məhəlləmizdə gördüyünüz kimi bir idman yerləri açılıb. Həyətimizdə idman qurğusu salınıb, həmişə də biz bundan idman edirik. Ərazidəki mövcud yaşlılıqların bərpası ilə yanaşı məhəlləyə 50 müxtəlif növ həmişə yaşıl ağac, 500-dən çox gül kolları əkilib. Hazırda paytaxtın daha bir neçə ünvanında abadlıq quruculuq və yenidən qurma işləri aparılır. Səkinə Hacıyeva, Elşad Heydərov, ASTV Xəbər.